Bilmem. Bura gelsin. Gelmez. Pulum var. Emektar artist Elnare Abdullayeva iştirak etdiyi törşənliyində bəyin ona verdiyi pulu qəbul etməyib. Elnarənin sosial şəbəkə hesabında paylaşdığı görüntülərdə o, ifası zamanı bəyə bir neçə dəfə pulun var sualı ilə müraciət edib. Bəy isə utanaraq xanəndəyə bir neçə əskinas uzadıb. Bəyin bu adımını isə Elnare Abdullayeva qəbul etməyib. Əməkdar artist pulları gəlinə verib. O isə pulu həyat yoldaşının cibinə qoyub. Qeyd edək ki, bir neçə gün əvvəl şairə Nazilə Səfərli Şəmkirdə toyu idarə edərkən əlində tutduğu mikrofona 100 manatlar dolayaraq canlı yayıma çıxması ilə gündəmə gəlmişdi. Bağışın adı bölgəm ona. Ona görə ki... Deməli mədə?